Selamünaleyküm dəyərli izləyicilər. Bu gün bir çox adamın verdiyi bir sual haqqında danışmaq istəyirəm. O sual nədir? Mən o qədər günahlar işlədim. Allaha necə qayıda bilərəm? Mən necə edeyim ki, yəni tövbə eləyim? Necə edeyim ki, Allaha qayıdım? Mən çox günahlar işlədim. İçki içdim, zina etdim, çox günahlar etdim. Nə edeyim, necə edeyim bilmirəm. Qalmışam belə. Allaha qayıtmaq istəyirəm, günahlarım var. Allaha qayıda bilmirəm günahlarım səbəbilə. Həm namaz qılmaq istəyirəm, amma günahlarım var. Necə edeyim, nətər edeyim? Deməli, dəyərli müsəlmanlar, dəyərli qardaşlar, bildiyimiz kimi Allah Taala günahları bağışlayır. Allah Taala bütün günahları bağışlayır. Allah Cəllə Cəlaluhu bütün günahları bağışlayır. Allah Taala belə deyim, yəni Allah rızası üçün tövbə etdikdə, sırf yəni Allah rızası üçün tövbə etdikdə Allah Taala bütün günahları bağışlayır. Və Allah Taala ya edilən belə deyim, günahlar işləyirsən də, məsələn, günah. Deyir, kim günahına tövbə edirsə, kim günahına o etdiyi günaha tövbə edirsə, o günahı etməmiş kimidir. Yəni ki, məsələn, sən Allah rızası üçün o günahına tövbə etsən, Allah Taala səni bağışlayar. Allah Taala həqiqətən rəhmətlidir, mərhəmətlidir. Allahu Əkbər. Deməli, dəyərli müsəlmanlar, dəyərli qardaşlar, inşallah kanalımızda dini videolar olacaq. Yəni siz belə deyim, Allaha tövbə edin, namaz qılın, zəkat verin, oruç tutun və o belə deyim, şeytan sizi aldatmasın ki, o qədər günahım var da, da, yəni bundan sonra belədir, elədir. Yox. Allahu Ekber, yox. Yəni sən Allaha dua elə, Allaha təvəkkül elə, Allaha tövbə elə. Et tövbəni etsən. Yəni Allah qəbul eləyər, eləməz Allah Taala. Yəni o Allah sən Allaha tövbə elə. Əsas odur. Allaha tövbə etdikdə və dərhal istiğfar elə. Allaha tövbə elə, istiğfar elə, devamlı əstəğfurullah, əstəğfurullah etmə. Yəni çalışdığın qədər uzaq dur. Biz insanıq. Yəni bizim nəfsimiz var. Nəfsimiz olmasa deyərəm. Yəni nəfsimiz var. Biz hər an günah da işləyirik, hər an hər şey eləyirik. Günaha tövbə elə sadəcə olaraq. Allah Taala sən günah yaratmağa meyilli yaradıb. Allahu Ekber. Sən nəfsin var sənin. La ilahə illallah. Neysə, cənab, dəyərli izləyicilər, möhtərəm qardaşlar, kanala abunə olub, like atmağı unutmayın. İnşallah videolarımız gələcək. Bu kanalda yəni dini videolar seçirəm. O birisi kanalda dünyalıq videolar seçirəm. Yəni hər ikisini də bəyənsəz, biri o birisi yadigar fitdir. Bu da ki, iman nurudur. Esselamu aleykum və rəhmətullahi və bərəkətuhu.